Beyt-i Muqaddəsə daxil olmaqlıq vaxtımıza qalıb 8 dəqiqə inşallah mən çalışaram 8 dəqiqəyə yarım səhifə bitirəm. Sonra 20 dəqiqə gözləyə 4-də başlaya Quranın təfsirinə. Humada surəsi məğləmə mövzuları var. Bəni isəl nəhayətdə bit tarix əsas əsasən Musa peyğəmbər öləndən sonra Yuşəin başçılığı ilə Beyt-i Muqaddəsə daxil oldular bürkül təradüd. Dedi ki, amma, əslində Musa növbəsə bu şey başdır. Yəni ki, yuru şərh vasitəsilə. Allah təala onlarda itaat ruhunu yaratsın deyə. İtaət ruhunu yaratsın deyə. Dedi ki, xuzu və xushu, rüzdə daxili e, təvazu, xarici təvazu. Namaz qənəsan bədən şişməlli deyil. Sanki insan gedib kultrizmə bədən muskulaşdırır. Muskul yox. Allahın qarşısında zəhir kimi durursan. Belə durmursan. Allah qarşısındaən zəifsəm, ələssəm olur deyən zəif ins Allahın qarşısında döyüşə şirk kimi idi. Deyir, sizi mən bağışım deyə yerə mənə şərait qoyuram Allah deyir. İtaət ruhu sizdə olunsun deyə, abiyaz bu təhsiri yerə qoy, lovuğa-loğu yerə qoy. Bir əzgincə halda, bir peşman halda sən bu qapıya yaxınlaş. Bu qapıya yaxınlaş, bıra kimin gəl. Qapı məsəl üzə açsın. Fələstin torpağına. Və din inşallah bizi bağışlan. Bu qədər indəkmi haqsızlığı, nə nə eləmişsələr qarşı Musa qarşı bilə-bilə, bilməyə bilməndə olub da bizi bağışdı. Tarix qeyd edir ki, onlar e, Fələstin torpağına daxil olan vaxtında bunu eləmədilər. Allah səhət tələdir. Bir də buna isahda ol biraz oğoluğa yerə qoy təhsirə yerə qoy 1 dəqiqəlik Allahın qarşısında keç sadə formada özünü sındırara. Mən Allah səbə ağışıram. Deyir eləmədilər yenə də. Allahdan bağışlanma istəmək əvəzinə Musa ilə salılar. Allah deyir: "Qalu hitatun naqfir lakum khatayakum." Allah deyi, eee, mən sə bağışım deyə hittə. Hittə yəni ki, bağışlanma istəyiminlə məndən, mən Allahdan bağışlanma diləyin, hittatun, yəni bağışlanma diləyin, mən Allahdan məni bağışlayım. Bu la hittə demədilər. Hintə deyən nə qoyurlar? X və t arasında. Hittə yox, hintə. Ələ salmaqdır da bu. Məsələn, səhv bilirəm, Allah desəm başqa söz deyirsən. İmam deyən nədirim, başqa söz deyirsən. Bu bir növ ən azı insan özünə salır, çünki xeyiriz, yəni özünündür. Bizdə ruhaniəndən, alimlərdən, müşkiətdə İmam peyğəmbər deməkdir. Bir nəfər cavab bu məsələdə olsa olmasın, bizdə xeyiriz yaramız yoxdur ki. Allahın xeyrinə ziyanı yoxdur. Bizdən demək, kimin qəbulu, kim elə salar. Buc insan mədəni formada, sivil formada etiraz edir. Baş, mən qəbul etmirəm. Bu fikri mən qəbul eləmirəm. Allah kimi o, özün bilirsən. Məhz qəbul elə yox. Birbot həm qəbul elə, həm də təhqirləyir. Onun zəifliyini bildirir. Onun gücsüzlüyünü bildirir. Onun amətsizliyini bildirir. Onun elimsizliyini bildirir. Gür ağlıb mur əlatı söyüşə. Hədisə nə deyir hədisə? Sür ağlı az olan insanların peşəsidir. Gücü yoxdur axı müdafiə eləsində özünü. Elimlə, nə elimlə kimi söyür? əbə-oxmuş qara. Təkasür süresinin biz təfsirində kimlər loğhalıq ilə, kimlər özlərindən belə fəxrlərlər zəif insanlardır. Mənfi cəhətləri var, örtbasın etsinlər də cəmaatın gözündən fəxr edirlər. Yəni öz qüsurlarının, zəifliklərinin bildirməsin nədir? Əksinə zəif insan işidir. Nə qədər güc göstərsə də, olar zəif. Əvvəl oxuduq biz ə məlikə tayfası barəsində Musa peyğəmbər yanında iki nəfər kaliblə nə yuyuşa dilləçi aid olmasın. Onlar hündür boy ölkənlər, hündür boydurlar amma zəhərdir. Biz yaxınaşaq şəhərin qarşısına, bəs şəhər bizimdir. Onlar görün, sən qorxutmasın. Dillər yox. Musa Musa sən və Allahın getsin biz deyil. Çünki bunlar alışmışlar qullarlığa. Bunlarsa ki, əsir olsunlar qulosunlar. Laın səsinə e, azadlıq eşqi yox idi. Qır keçirə və qarın doyursa nə hissə eləyəcəm? Bax bu onun düşüncəsi o idi. Nə hissəmə elə, elətdir ham balın bulundolum, ancaq mən qarın doyursa mən başa işləşəmas. Və o düşüncə idi bularda. Hetaton demədilər, Hintə dedilər. Əraf 161 162-ci ayadır. Və qulu Allah deki və izəqiləhum deki uskunu hazihil hə qarya bula məskunlaşın hə, də əsif halasında. Və sonra kulu minha haysu shi'tum nə istəsiz yeyin burdan. Ha o deməsi sizi halaldır. Və qulu hitatun bağışlanma diləyin mənnəm və dhulul baba. Qura daxil olun. Necə sucdədən sərcə etdiyiniz halı. Başı qoyur Allah, məni bağışdır. Və salam. Bu olsa nəqfir lakum xata xatayaikum. Allah sizi bağışlayacaq. Və salam onu da eləmədilər. Və son cümləmiz aya bu ayənin zahiri, yəni adəm biz bunu anlayırıq ki, Allah bu qrupu Bu qrupa ilahi əzabı bəyt-i müqəddəsə daxil olandan sonra göndərdi. Çünki onlar özlərini zülm elədilər. Demə kanun yazdimun dediyimiz ayan sonudur. Və Allahın əmrindən boyun qaçırdılar 58-də. Demə kanun yəfsugun fasiqinə görə zülmlərindən görə Allah onlara bu bədanı göndərdi. Yəni o xədicə şəhərə daxil olsalar da yəni 3 diamlar deyə belə onlara gəldik. Bu qədər baxımıza bizim 2 dəyə qalıb. Allah elimizi artıqlasın. Allah imanımızı kamilləsin. Amin. Mən bir daha təbrik edirəm. E, hər birinizi gözəl bayramın münasibəti ilə Allah hamınıza razı olsun. Allah İmamımızı tamamlasın. Amin. Allahumma salli ala Muhammad wa ala Muhammad wa ajil farajahum.